Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 4-də Cəlilabadda Fidan Körpələr Evi uşaq bağçasının açılışında iştirak etdi. Dövlət başçısı Heydər Əliyev fondunun dəstəyi ilə inşa olunan bağçada yaradılan şəraitlə tanış olduq. Məlumat verildi ki, binanın inşasına bu ilin fevralında başlanıb. 120 yerlik müasir tipli Körpələr Evi uşaq bağçasının ümumi ərazisi 2,5 hektara yaxında. Binada 20 otaq var. Burada həkim otağı, yeməkxana və uşaqların əyləncəsi üçün zal inşa edilib. Bundan başqa musiqi zalı və digər istirahət otaqları da balacaların ixtiyarına veriləcək. Bütün otaqlar zəruri avadanlıqla təchiz edilib.